Salam dostlar, bu gün sizlərə yeni bir sayt təqdim edirəm. Saytin linkini videonun löyələr hissəndə qoyuram. Həmin linkdən daxil olub qeydiyyat ola bilərsiniz. Deməli, linkə daxil olan zaman belə bir ekran gəlir. 1-ci xanaya emailinizi, 2-ci, 3-cü xanalara sayta daxil olmağınız üçün şifrə qoyursunuz. 5-ci, 4-cü, 5-ci xanalara ödəniş parolunuzu yazırsınız. 6-cı xana isə invite code kod özü avtomatik düşəcək ə indi isə sayta daxil olub sayt barədə məlumat vermək istəyirəm. Saytə qeydiyyat olunan zaman ə, 30 dollar bonus verir. 8 dollar depozit olunmalıdır. Gündəlik qazancı isə 2 dollar 30 sentdir. Mən 8 dollar depozit etmişəm və 1 paketini almışam. Hal-hazırda gündəlik qazancım 2 dollar 30 sentdir. Burada tapşırıqlar yerində. 2 dənə tapşırığım var. Ə, hər iki tapşırığı həll edib öz pulumu çıxarış edəcəyəm ə iki tapşırığı həll etdim və gördünüz kimi dostlar, artıq mənim balansımda 40 dollar 30 sent var və mən bunun bu günkü qazancımı çıxarış edəcəm. Home qismə daxil olub withdraw yerindən basıram. Burada 2.30 yazıram. Bura Binance-a daxil olub ordakı USDT ERC20 adresini kopyalayıram və yenidən qaydırıram saytın özünə. Bura yapışdırıram. Həmin adresi və ən sonda gödənş parolunuzu qeyd edirsiniz, hansı ki bunu qeydiyyat zamanı qoyursunuz. Mən indi gödənş parolunda daxil edirəm və gördünüz sümü dostlar, ə, artıq çıxarışma etdim mən bu saytdan. Deməli, depozit yeri home qismində depozit yeri var. Bu depozit yerinə basdıqda bizim qabağımıza bir USDT tereci 20 adresi gəlir. Əməli adresini kopyalayıp paierdən yapub da Binance-dan ödənişlərimizi edirik və sonda sayta qayıdıb recharge complete-ə də basırıq ki, bizim depozitimiz təsdiqlənsin. Team qismində də bizim dəvət linkimiz və dəvət kodumuz var. Həmin dəvət linkindən istifadə edib dostlarınıza göndərə bilərsiniz və daha çox qazana bilərsiniz. 1-ci səviyyəli referral 10%, 2-ci səviyyəli referral 5%, 3-cü səviyyəli referral 1% sizə gəlir, əldə etdirir. Yuxarıda ingilis hissəsində proqram dilini türkçəyə də qoya bilərsiniz. E, sağda məcburi işarəsi olan yerdən isə dəstək xidməti ilə əlaqə saxlaya bilərsiniz. Hər hansı sualınız olsa da videonun növlər qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağlıqla.